Salam sabahınız xeyir olsun. Lider televiziyasının Nefrin Doksigen Klinik Xəstəxanasının təqdim elədiyi sağlam ol verilişinə baxırsınız. Nəzərinizə bir daha çatdırmaq istəyirəm ki, efirimiz hal-hazırda canlı yayınlanır. 510-38-04, 510-38-06 və studiyamızın həkim qonağını sizlərə təqdim eləmək istəyirəm. Əlbəttə ki, Oksigen Klinik Xəstəxanasının cərrahiyyə şöbəsinin müdürü, eyni zamanda tibb elmləri namizədi onkoloq Yaşar Qocamanov. Yaşar doktor, sabahınız xeyir olsun. Salam. Sizi burada bir daha görməyimizə çox şadıq. Və əlbəttə ki, biz birazdan davam edəcəyik, amma mən istəyərdim hörmətli tamaşaçıların nəzərinə bir şey çatdırım ki, Oksigen Klinik Xəstəxanasında hər verilişimizdə vurğuluyuruq. Urologiya şöbəsindən bəhs eləyək. Böyrəklər, sidiksiyası, uretra və prostat vəzinin müxtəlif xəstəliklərinin kompleks müayinəsi və operativ müalicəsi həyata keçirilir. Holmium lazer cihazını xüsusilə vurğulamaq istəyərdim ki, Holmium lazer cihazı vasitəsilə az fəsadlama və ya qanama olmadan, qan köçürməyə hətta ehtiyac olmadan hər böyüklükdə, hər yaşda olan insanlara və eyni zamanda hər böyüklükdə olan prostata tətbiq edilir. Bundan əlavə bu cihazın çox böyük üstünlükləri var. Nədir bu üstünlük? Holmium lazer sadəcə prostat əməliyyatlarında deyil, eyni zamanda böyrək və idrar yolu daşları əməliyyatlarında da istifadə edilir. Holmium çox sərt daşları, əgər böyrəklərinizdə, ümumiyyətlə sidiksiyasında hər hansısa bir nahiyədə daş varsa, müraciət edə bilərsiniz. Bu daşları parçalayır və parçalanmayan, ümumiyyətlə heç bir vasitə ilə, ümumiyyətlə konservativ müalicə ilə və yaxud da ki, hansısa bir vasitə ilə parçalanmayan daşlar məhz bu Holmium lazer cihazı vasitəsilə parçalanaraq orqanizmdən xaric olur. Müraciətlərinizi edə bilərsiniz. Bir daha nəzərinizə çatdıraq ki, Oksigen Klinik Xəstəxanası Nərimanov metro stansiyasının yanında yerləşir və vurğulamaq istəyərdim ki, fevral ayının 13-dən etibarən Türkiyənin məşhur həkim, uroloq həkimi Volkan Ülker artıq Oksigen Klinik Xəstəxanasında olacaq. Bir daha təkrar edirəm, Volkan Ülker fevral ayının 13-dən etibarən Oksigen Klinik Xəstəxanasında olacaq. Bu və ya digər şikayətləriniz varsa, müraciətlərinizi edə bilərsiniz və əvvəlcədən konsultasiyada yazılmağınız məsləhətdir. Və əlbəttə ki, biz bugünkü verilişimizdə mövzunun aktuallığını nəzərə alaraq və sonsuz sayda tamaşaçı zəngini nəzərə alaraq, doktor istəyərdim, elə müzakirə elədiyimiz mövzuya qayıdaq. Nədir bu mövzu? Süd vəzinin xərçəngi. Bir çox xanımları narahat eləyən mövzudur və bu haqda istəyərdik bu verilişdə də biraz məlumat verək. Buyurun. Bəli, deməli, belə demək istəyirəm ki, süd vəzi xərçəngi son zamanlar olduqca bir aktual problemi çevrilməkdədir. Və bütün ölkələrdə süd vəzi xərçəngin rast gəlməsi artır və xəstələrin sayı artır. Və Azərbaycan da bu nöqtəyə nəzərdən istisna deyil. Onkoloji xəstəliklərin strukturuna nəzər salsaq, görərik ki, qadınlar arasında süd vəzi xərçəngi birinci yerdədir və xəstələnmənin əsas səbəblərindən biri süd vəzi xərçəngidir və ölüm səbəblərindən biri də süd vəzi xərçəngidir. Ona görə mövzu çox aktual mövzudur və xanımlar gərək diqqətlə bizim verilişə qulaq asınlar. Bu risk faktorlarından biraz danışardıq. Bəli, bu ədəbiyyatdan məlum olan risk faktorlarını nəzərə salsaq, görərik ki, bunların əsas səbəblərindən biri qadın orqanizmində baş verən hormonal pozğunluqlardır və estrogen hormonunun səviyyəsinin yüksək olması hiperestrogeniya deyilən bir anlayışdır və belə qadınlarda süd vəzi xərçənginin riski artır. Bundan başqa əsas faktorlardan biri irsi meyillikdir və əgər qadınların ailə üzvlərindən yaxın qohumlar arasında süd vəzi xərçəngi olubsa, elə bir hallar varsa, o qadınlar nəzarətdə daim olmalıdır. Yəni, onlarda da əmələ gəlməsinin ehtimalı çox yüksəkdir. Bu da nə ilə əlaqədərdir? Onunla əlaqədərdir ki, qadın orqanizmində müəyyən o genlər var və o genlər bilavasitə süd vəzinin fəaliyyətinə təsir göstərir və o genlərdə mutasiya olduqda süd vəzi xərçənginin ehtimalı həddən artıq artır. Və belə olan halda bütün bu qadınlar hamısı screening proqramlara cəlb olunmalıdır və profilaktik müayinələrdən keçməlidir. Başqa risk faktorlarından biri də həyat tərzidir. Alkoqal və spirtli içkilər və siqaret çəkmək kimi vərdişlərdir. Onların da təsiri var. Bütün bunlar əmələ gətirə bilər. Bəli, bəli, əmələ gətirmək ehtimalını artırır. Çünki alkoqal aludə olan qadınlarda qaraciyər pozğunluqları olur və qaraciyərdəki o estrogen mübadiləsi pozulur. Bu da estrogen səviyyəsinin artmasına səbəb olur. Amillərdən biri artıq çəkidir. Biz özümüz bilirik ki, Azərbaycanda bu böyük bir aktual problemdir qadınlar arasında və piylənmə özü süd vəzi xərçənginin əmələ gəlmə faktorlarından biridir. Əsas faktorlardan biri sayılır. Piylənmə də səbəb olur. Bəli, piylənmə, çünki pi toxuması da o estrogen mübadiləsində iştirak edir və bunların hamısı gətirib çıxardır estrogen səviyyəsinin yüksəlməsinə. Yəni, bu gələcəkdə əmələ gələcək xəstəliklərə nəzərə almırlar həqiqətən xanımlar. Bir çox verilişlərdə biz bunu vurğuluyuruq ki, həqiqətən də bədənin formasına fikir vermək lazımdır, bədən strukturuna. Amma buna fikir verən çox az var. Daha çox, belə deyək,
kök de, pili demezdim, biraz kök kadınlar, kök hanımlarımız var. Ona göre de dikkatli olmak lazımdır. Həqiqətən də pilləmə her verilişdə müxtəlif mövzuları müzakirə edirik hörmət tamaşaçılar. Yəni pilləmə bir çox xəstəliklər əmələ gətirə bilər. Bunlardan biri de məhz süd vəzinin xərçəngidir. Bir daha nəzərinizə çatdıraq ki, efirimiz hal-hazırda canlı yayınlanır. 510-38-04, 510-38-06. Müraciətləriniz varsa tibb elmi namizədi onkoloq Yaşar Qocamanov hal-hazırda studiyadadır və sizlərdən zəng gözləyir. Alo. Alo. Bəli, sabahınız xeyir olsun. Sabahınız xeyir İlhamə xanım. Sizi də Yaşar bəyi də salamlayıram. Buyurun. Məndə belə bir problem aşkarlanmışdı 6 ay əvvəl. Böyrə üstü vəzinin acınılması. Və mən burada mənə həkimlər məsləhət gördü ki, qan analizi verim, hormonlar yoxlanılmalıdır. Həkim bunu biləcək, aldosteron, bir də renin aktiviti. Və Azərbaycanın heç bir yerində, heç bir klinikasında mən bu analizi verə bilmədim. Dedilər ki, Azərbaycanda olunmur. Mən məcbur oldum Türkiyəyə gedim, orada yoxlanım. Mən kompüter tomografiyasından keçdiyim üçün ikinci dəfə məni orada götürmədilər kompüter tomografiyasına. Ancaq hormonları verə bildim, həkim dedi ki, normaldır. İndi mən Yasar bəyə belə bir sual vermək istəyirdim. Bu məndə nə dərəcədə həyatı təhlükə yarada bilər? Yəni mən ildə neçə dəfə yoxlanmalıyam? Əgər götürsək ki, burada analizlər olunmur, mən hər dəfə Türkiyəyə getməliyəm və bunu neçə aydan bir eləməliyəm? Çox xahiş edirdim, bu haqda məlumat verə bilərsiniz mənə. Oldu, sağ olun. Təşəkkür edirəm. Sualınıza görə çox sağ olun xanım. Mövzumuzdan biraz kənara çıxsaq da, onu demək istəyərəm ki, bəli, o xanımda adenoma, böyrək üstü vəzinin adenoması, adenoma ümumiyyətlə özü deyək ki, xoş xasiyyəli törəmədi və əgər həqiqətən böyrək üstü vəzindəki törəmə adenomadırsa, dinamiki müşahidə aparmaq lazımdır və hormonların səviyyəsini mütəmadi olaraq ildə bir dəfə qədər yoxlamaq lazımdır. Çünki adenoma böyüksə, əgər müvafiq belə deyək ki, hormonal pozğunluqlar olsa, onda aktiv müalicə tətbiq etmək lüzumlu olacaq. Olacaq. Bəli. Ümumiyyətlə, bu xanımda problem var deyə siz məsləhət görürsünüz ki, bu yoxlanmalıdır, düzdür. Bəs problemi olmayan, ümumiyyətlə, problemin olub olmayacağını bilməyəm. Şəxsən, məsələn, mən. Neçə ayda bir mi yoxlatdırmalıyıq bu hormonal problemlər var, olub olmadığını? Yenə biz gəlirik, əsas mövzulardan biri nədir? Süd vəzi xərçəngi artmaqdadır. Lakin inkişaf etmiş dövlətlərdə süd vəzi xərçənginin rast gəlməsi artmağına baxmayaraq, son zamanlar, xüsusən də Amerika Birləşmiş Ştatlarında süd vəzi xərçəngindən ölüm çox kəskin sürətlə aşağı düşüb. Aha. Bu da nəyin hesabına olub? Onun hesabına olub ki, orada erkən diaqnostika çox güclü inkişaf edib. Və Amerika Onkoloji Assosiasiyasının belə bir tövsiyələri var ki, 20 yaşdan başlayaraq hər bir qadın aybaşı siklinin 7-ci, 10-cu günlər arası öz süd vəzlərini yoxlamalıdır. Özünü müayinə metodlarını bilməlidir. 20 yaşdan 40 yaşa qədər hər bir qadın 2-1 ildən bir mammoloji müayinədən keçməlidir, tam mammoloji müayinədən keçməlidir. 40 yaşdan sonra hər bir qadın bu tam mammoloji müayinəni ildə bir dəfə keçməlidir və ildə bir dəfə profilaktik screening mammografiya deyilən bir müayinə metodu var və o mammografiyadan keçməlidir 40 yaşdan sonra. Yəni şikayət oldu, olmadı, müayinələrdən keçmək lazım. Onun da səbəblərindən biri nədir, nəyə görə bu belə tövsiyələr verilib? Amerikada hər il 200 minə yaxın süd vəzi xərçəngi yeni hallar aşkar olunur və onların 80%-i screening mammografiya zamanı aşkar olunur. Yəni, qadın heç bir şikayəti olmadan profilaktik mammografiya zamanı o xərçəng tapılır. Və o screening mammografiya zamanı tapılan xərçəng çox erkən mərhələlərdə olur və elə mərhələlərdə müalicənin də uzaq nəticələri yaxşı olur və ona görə ölüm halları orada kəskin sürətdə azalır. Təəssüflər olsun ki, bizdə Azərbaycanda qadınlarımız bizim çox gecikmiş formada müraciət edirlər. Baxmayaraq ki, süd vəzi özü xarici lokalizasiya olan bir orqandır. Buna baxmayaraq, bəli, gecikmiş hallarda bizə müraciət edirlər, dəridə yara əmələ gəlmiş vəziyyətdə, xoralaşmış vəziyyətdə, bəli, qanaxma ilə, başqa süd vəzini keçmiş vəziyyətdə, qoltuq altı linfo düyünlərində metastazlar və belə bir vəziyyətdə bizə müraciət edirlər. Screening mammografiyadan keçirsələr və screening mammografiya zamanı kiçik bir millimetr deyək, diametrində xərçəng ocaqları tapıldıqda, müalicənin kosmetik nöqtəyi nəzərdən də kifayət qədər yaxşı nəticələr alınır və müalicənin uzaq nəticələri də kifayət qədər yaxşı alınır.